Salam əziz dinləyicilər. Bu gün sizə Ekol firmasının məxsus olan bir tir tüfəngi modelini sizə təqdim edəcəm. Bu həqiqətən də çox güclü tirdir. Üz hissəsindən başlayaraq göstərim sizə fiberoptik arpacıq mövcuddur. Üzəri dəmir hissə ilə örtülüb, qırılmır, sınmır. Bu hissədə səs boğucusu mövcuddur. Səs ümumiyyətlə sıfıra bərabərdir və səs boğucusu çox keyfiyyətlidir. Lülə uzunluğu 45 sm-dir, ümumi uzunluğu 115 sm olan tir modelinin üzərində 11 millimetrlik resim sistemi mövcuddur ki, siz bunun üzərinə fiberoptik pilçəl bağlaya bilərsiniz. Kəl sistemi də yenə fiberoptikdir. Bu hissələr, çox hissələr metal olduğuna görə digər modellərdən fərqli olaraq qırılmır, sınmır. Koruyucu sistemi mexanikidir. Qalxıb enən yanaqlıq sistemi də mövcuddur ki, bu optik pilçə istifadə edəndə sizin işinizə çox gözəl yarayacaq. Gülləsinin sürəti 310 metr bölünsün olan silahın vuruş məsafəsi 60-70 metrdir və həqiqətən də güclü tirdir. Almağa dəyər. Həqiqətən də və sizə ən minimal qiymətə bu modeli təklif edirik. Mağazamıza yaxınlaşın və ya əlaqə telefonlarımızla əlaqə saxlayıb bu tir haqqında daha ətraflı və qiymət barədə məlumat əldə edə bilərsiniz. Ünvanımız da Xaqan 386 ünvanında yerləşir.